Hər kəsə salam. Bu gün sizlərə çox ləzzətli bir trənc reçəpti bölüşəcəyəm. Elə isə keçəcəyik reçəptə. Əvvəlcə yumurta və şəkər tozunu ağarana qədər çalırıq. Hardasa 6-7 dəqiqə tələ olacaq. bu nikapartma tozunu vanilli və nişastanı bir qabın içərisinə qarışdıraraq almam məhlumumuzun içərisinə alıb yediririk. Nişasta qarada dalı nişastası olsa yaxşı olar. Xəmirimizi incə uzunsov peçəyin formasına salırıq. Üzərinə şəkər pudrası əlavə edib öncədən isitilmiş dərəcədə isidirilmiş sobadə 10-12 dəqiqə bişiririk. Keçək kremimizi hazırlamağa kek tozunu, yumurta sarısını, unu və vainı bir qabın çərçivəsində əlavə edərək qarışdırırıq. Süd əlavə edərək bişməyə qoyuruq. Mikserlə çalıb soyuduqdan sonra üzərinə labn pendir əlavə edib yenidən çalırıq. Ve budur artık mükemmel kremimiz hazırdı. Kofi, şeker tozu ve kaynar suyu bir kabın içerisine alabilir ve karıştırırız. Pişeneklerimizi kofide ısladık, bolca moda Ve ardından kremlemeye başlıyoruz. 2-ci katı da eyni şəkildə hazırlayırıq və bir gecə sözüdə gözlədirik. Su itibca çıxardıqdan sonra üzərinə qapaq qoyacağıq və kəsib servis edirik. Servis edərkən üzərini necə istərsizə bəzəyə bilərsiniz. Və budur, nəhayət çox ləzzətli tiramisu hazırdır. Mütləq hər kəsə tövsiyə edirəm. Uğurlu olsun.